19 yaşında güzel bir kız, heç nədən xəbərsiz yol ilə gedirdi. İsti güneşli hava marşruta tələsirdi. Qismətdən qaçmaq olmaz deyirlər. Sən demə o qismətinə xəbərsiz gedirdi. İki yer boş idi, biri genç oğlanın yanı. Onu görəndə kızın ürəyi titredi. Kız oğlanın yanına əyləşmədi. Kız ile gelen hanım gencin yanında əyləşdi. Kızla gelen hanıma verir. Marşruttan düştü, kızın gözlerinin içine böyük ümitle baktı. Kız her şeyden habersiz akşam tırnak ustası dilip yazdı həmin nömrəyə. Bir bilsəz gəncin cavab mesajı nə oldu? Sənin yazmağını gözləyirdim mən də. Qız şoklar içində həyacanla qorxaraq sən kimsən yazdı gəncə. Mənəm marşrutda olan oğlan. Mesajı görəndə gülümsədi. Ne uzadım yazsam bitmez, davamını belə edim. Görüşək yüz üzə danışaq dedi genç. Kız isə qorxaraq gələrəm ama tək olmaz, olmaz alınmaz. Genç hissedirgin kızın saflığı daha da çok sevirdi kızı. Tamam dedi genç, kıza yeter ki yüz yüze danışak, tanıyak birbirimizi. Kız kavgalar parkına geldi ama çok heyecanlıydı. Oğlanın uzaktan geldiğini gördü. Görüşler çok heyecanlıydı, belli edirdi. Genç oğlan tanıttı kıza özünü. Kız da danıştı gence hayatına. Kız danıştıkça genç daha da bağlanır, sevirdi kızı. Genç üzüntü içinde kaldı. Her gün rayona qayıdan zaman kız, genç oğlan zeng vurup gözle gəlirəm söylədi kıza. Kız tamam son dəfə gəl, İstəmirəm davam etmək dedi. Amma nə bilərdi ki qismətdən heç yerə qaçmaq deyil mümkün. Geldi çattı genç kızın yanına. Çok sevirdi sanki illerdi ürəyində bu kız vardı. Kız ise yanılar üzülər deyə qorxurdu. Genç kızın gözüne bakarak mənə güven, her şey güzel olacak. Kızı yola saldı ama sanki ürəyini də onunla birgə göndərib
Üreksiz kaldı. Günler, həftələr keçdi aradan. İlləri ötürüb yazıram daha. Bu illər ərzində çox ayrılsalar da, dava ilə küsüb üzülsələr də, qismətdən qaçmaq değildi mümkün. Onların qisməti 2018 sentyabrın hıncısı bağlanmışdı. Günləri, ayları, illəri ötürüb gedilər həmin o günə. 2024-cü il nişan edib, evlənib həyatların birləşdirdilər. 2025-ci il, yəni bu il isə ata-ana olacaqların öyrəndilər. Hoş geldin sevgimizin payı Elisam.